olabilir. Öz hacimine göre tertel hasarı seviyesinde olmaz. Ama oradaki insanlar zehirlenir. Orada deyilene göre neçə insan artık hayatını itirir. Bədxasiyyətli işler yaranır. Bunlar hamısı bilirik. Dünyada biraz çok pulu, çok qoymağına qızıl çıxartmırsan. Birinci ben derdim ki, o qızıl əgər Azərbaycan xalqının, bizim bu dövlətin sərvətidirsə, biz elə bir İctimai bir nəzarət şəklində araşdıraq görək ondan bizim ümumiyyətlə bizə vergilər daxil olur ya yox. Hara gedir bu qızıl? Bu bir. Çünki bizim sərvətimizdir. İkinci, o sərvəti əslində talayanlar həm də az xərclə talamaq istəyirlər. Söyüdlü cəmaatı nəyə görə qadında çıxmalılar ki, gənc qadınlar, gənc kişilər bir ayda həyatlarını 11 itiriblər. Nəfər dağ, siz hə. Bilmirəm de, o Laçınlısınız da, biz dağ de yerində. Sizdə o insanlar, o ölüm yaş həddi var da, neçə olubdu? Yəni dağda yaşayan insanları biz bilən, bilməyən, hamı bilir ki, ən çox uzun ömürlü adamlar dağ zonasında yaşayan insanlarımızdır. Və cavan-cavan adamlar dünyasını dəyişir. Görürsünüz, bu cavan-cavan adamlar bir ayın içində 11 nəfər meyit çıxdı evimizden, cenaze çıxdı evimizden demək nə deməkdir? Bunu dövlətin özü təbir çalmalıdır ki, mənim ekologiyamı, eğer o torpaqdan mən istediğim kimi istifadə eləyə bilməyəcəmsə, Gülağla müəllim, mən onu niyə şəhidlərimin qanını töküb almışam? Nəyimə lazım idi o torpaq mənim? Yox, Məlak xanım, lazımdı. Bu dövlət... Lazımdır, amma nə üçün lazımdır? Dövləti... Torpaq əkib biçmək üçün lazımdır. İnsanlar oradan dolanır, o torpaqla dolanır. Məlak xanım, dövlət anlayışı o kadar mürəkkəb, o kadar əziz, zəhər tökək dövlətin içərisinə. O kadar anlayışdı. Biz düşünürük ki, elə hər gün rast gəlir ki, sual verirlər ki, bax belə şikayətlər olur da, laf tədqiq olsun hansısa bir xeyirdə, uzaq şəhərdən orada, dostlar arasında, hətta ekranda da sual verirlər ki, niyə belə oldu, niyə belə oldu, niyə belə oldu. Deyirəm ki, Fransa öz dövlətini qurmaq üçün 100 illər mübarizə aparır xalq olaraq. Da keçdi də o era keçdi, müasir bir dövrdəyik. Biz xalq olaraq dövlətimizi qurmamışıq. Dövlətimiz var, amma o sahibliyi eləyənlər, bu dövlətə sahibliyi eləyənlər... Şirin tikədir də, necə o deyirlər 41-ci ildə Hitler tort eləmişdi, əlində vurmuşdu Azərbaycanın üzərinə. Neçə illər bundan əvvəl, az qalı bir əsr olacaq. Və çox maraqlıdır ki, bu şirin tikə hələ də şirin tikədir. Azərbaycan hamı üçün şirin tikədir. O, bizim bir yaşlı qadın var idi, həmişə deyirdi, kəl armud olsun, boğazlarından keçməsin. Amma maraqlıdır ki, bugün də həmin o şirkətləri qururlar, Azərbaycanın o qızıllarını daşıyırlar, sərvətlərini yer altı, yer üstü, bütün sərvətlərini daşıyıblar. İnsan necə deyərlər, potensialı var da Azərbaycanın. Çox gözəl incəsənət xadimlərimiz var. Çox gözəl elm adımlarımız var. Siz fikir verin. Fikir verin nəyimiz var? Biz itirə-itirə gəlmişik. İtirə-itirə gəlmişik. Həmin adamlara baxanda fikirləşirsən ki, bu adamlar 30 il əvvəl mübarizə aparan adamlardırmı? Onlar bu günləri hansı dərəcədə satılıblarsa, o dərəcədə də gənc nəsli satırlar. Gənc nəslə elə şeylər aşılayırlar ki, tabi olacaqsan, əyiləcəksən, əziləcəksən, haqqı bilməyəcəksən, istəməyəcəksən. Robert istehsal eləyirik biz. İzazənizlə, mən bu məsələ bayaq biz başladıq, onu davam edeyim, həm də çox izləyicilərimizdə yoruma fikrim yoxdur. Məsələn, fikir verin ki, bizim elə dünən bir dostlarla bir yerdə oturmuşduq, məclisdə söhbət edirik. Azərbaycanda bu hakimiyyətindən dövlət anlayışını səhv salanlar var. Hətta siyasi parti liderləri var. Təbii ki. Xadimləri təbii ki. Səhv salmaq qəti yanılmaz. Akademiklərimiz var. Hakimiyyətindən dövləti səhv salır. Hətta iqtidar da ayrıdır. Hökumət də ayrıdır. Hakimiyyət də ayrıdır. Söhütlü dövlət hadisələrində, söhütlü hadisələrində hansısa bir deputat çıxış elib deyir ki, filan kəs, keçmiş deputat haqqında danışır ki, sən vaxtında deputat olmuşsan, qazanmışsan, neynəmsən, sən niyə burada tənqid edirsən? O tənqid edə bilərdi. Məsələn, mən də tənqid edirəm ki, Söyüdlüdə cəmaatın yaqırsa zəhərdir. Susturmağa çalışırlar. Deyirlər ki, sən dövləti, sən dövlətin üzərinə gedirsən. Bunlar bu, mən çox-çox üzr istəyirəm. Burada tənqid edirsən ki, sən mənim xalqımı niyə bu zəhərlə qırırsan, sən ona kompensasiya verməlisən, sən orada yolları çəkməlisən, məktəb tikməlisən, sən o qızı elə çıxartmalısan ki, nəinki insanlar, heç bir quş da zərər çəkməməli. Bunu tənqid edən adamlara deyir, dövlətin üzərinə gəlsin. Bunların ya dövlət anlayışından xəbəri yoxdur, parlament. Biri də orada müavin var, Fəzail İbrahimli. Bəli. O günü Vahid Əhmədov tənqid edir, deyir, sənin nəyin yoxdur, sən niyə tənqid edirsən? Mən ona sual vermək istəyirəm ki, sən birinci saxta olasın.
keçirmisən, sən gəlib orada mandata yiyə eləmisən, ayda da nə qədər pul alırsan, obyektlərində var. Vahid Əhmədovu da sən tənqid edirsən. Elə azdan çoxdan sözünü deyə bilmirsən. Bu xalqın başının üstündən. Muavin sən, sən hələ dövlətlə hakimiyyət anlayışını xəbərin yoxdur. Bu xalqın üstündən qazanıblar, yeyiblər, şirkətlər qurublar, milyonlar qazanıblar. Bir ayaqları artıq dursun, o tərəfdədir. Dursun gəlsin elə bu çıxış. Bir ayaqları ikinci fəxri xiyabandadır. Bir ayaqları oradadır da. Yenə də bu adamlar xalqın yanında olmaq istəmirlər. Xalqın yanında olan adamları ləkələyirlər. Maraqlı odur ki, düşünürsən ki, insan bir yaş dövrünə gəlib çatanda fikirləşirsən ki, övladımı yerləşdirdim, oxutdum, əlimdən nə gəlir, hansısa bir fəaliyyətlə məşğul oldum. Min şükür də. Amma bu günləri heç olmasa, mən o necə deyərlər, başım bir balaca açılandan sonra, heç olmasa bir xalqımın hansısa bir işinə yarayım da, mən bir yararlı insan olum. Bu, o Allaha qurban olun, bir yaxşı misal ver, deyirlər ki, gözünüzü torpaq doyursun. Yəni, gözünüzü mütləq şəkildə torpaq mı doyurmalıdır? Özünüzə gəlməyəcəksiniz. O sual əslində bir fəlsəfi sualdır. Bugünkü mövzumuz deyil, amma bir, yenə bir yüngülvari cavab verim də. Deməli ki, o adam ki, deputatdır, da olsun veriblər mandatı. İnsanların təsnifat anlayışı var, bu fəlsəfədən irəli gəlir. Bir adam yalnız özü haqqında, ailəsi haqqında düşünürsə, insanlar, insanlığın o məqamları var, 6 məqamdır. 7-ci məqam dindir, bu peyğəmbəri məqamıdır, bunu demirəm. İnsanlar özü üçün, ailəsi üçün yaşayan adamlar sanki o pilləkənin birinci pilləsindədir. İkinci pillə odur ki, öz torpağı üçün çalışır, kəndi üçün çalışır, şəhər üçün çalışır, sözünü deyir, faydalı bir insan o. Bu ikinci pillədir. Üçüncü pillə öz mahalı üçün. Son yekunda gəlir ki, belə deyək də, bəşəri insan olur. Təki öz dövləti, xalq üçün yox, bəşəriyyət üçün çalışan insanlar 6-cı məqamdır. Bax, o deputat mandatındakı saxta mandatlar daşıyanlar var. Vahid Əhmədovadakı deyirlər ki, sən niyə bunu deyirsən? Bu adamlar o insanlıq təsnifatının birinci pilləsidir. Yəni, sən deputat kimi ən azı 3-cü, 4-cü pillədə olmalısın. Sən xalq üçün düşünməlisən, dövlət üçün düşünməlisən. Sən əgər Vahid Əhmədova deyirsən ki, sənin hər şeyin varsa, niyə danışsansa, sənin pillən birincidir. Sanki həqiqətən, oturublar parlamentdə təfəkkürlərinə bax. Yəni ki, bir adam deputat olub öz qohumlarını vəzifəyə gətirir, ya nazir olub, ya prezident olub öz qohumlarını çatdırırsa, vəzifəyə belə çıxırsan birinci pillədən oyuna çıxa bilməmisən. Bu insanların təsnifatı, insanların ümumiyyətlə qiyməti onun faydalı olması ilə bağlı. İnsan faydalıdırsa, sanki o pillələri qalxır. İnsan var xalq üçün, dövlət üçün faydalıdır, 5-ci pillədir. İnsan var bəşəriyyət üçün faydalıdır, 6-cı pillədir. İnsan var peyğəmbərin məqamına çatır, artıq bu 7 demirəm, 6 ilə 7 arası. Bu çox sadə bir anlayışdır. İnsan var ki, məsələn, tutaq ki, Qarabağ mahalında oranın hörmətli bir insanıdır. Xeyridir, şəridir, orada yollar çəkdirir və s. Bu olsun, tutaq ki, üçün mən indi ölçmədim. Üçüncü ya dördüncü pillədir. Yəni o insanlar ki, deputatdır, ya nazirdir, yalnız elə qohum əqrabasını çalışır, yaxud da özləri ilə Azərbaycanda, Azərbaycan kənarında ilə öz ailələri üçün əmlak alırlar, milyonlar, milyardlar birinci pillə. Yəni insanlıq pilləsindən bir addım oyuna getmirlər. Laf vəzifəsi, hansı vəzifə deyirsə deyil. Bax, indikilərə də həmin aiddir ki, Söyüdlü məsələsində keçmiş deputatı tənqid elədilər. Söyüdlü məsələsində başqa insanlar tənqid elədilər. O qədər günahkar axtardılar ki, ümumiyyətlə, Güloğlu mənim, çox üzr istəyirəm. Çox üzr istəyirəm. Hər şeyi bir kənara qoyaq da, hər şeyi bir kənara qoyaq. Məsələ nədən başladı? Söyüdlü kəndində qızıl yataqları var. O qızıl yataqlarında qızıl çıxardırlar və siyanit turşusu ilə bunu həll eləyirlər, təmizləyirlər. Həmin onun üçün də bir göl yaradıblar və kəndə də xəbər gəlibdir ki, bu göl dolub daşır. Bu çay axınına gedə bilər, kürə arasa, yəni yeraltı quruntay sularına. Ona görə də ikinci bir göl açmaq istəyirlər və mühəndis danışır. Sosial şəbəkələrdə mühəndis danışır, deyir ki, bu bütün Azərbaycanı zəhərləyə bilər. Təkcə söhbət Qədəbəydən, Söyüdlüdən getmir. Yeraltı sularla çaylara qarışa bilər. Yağış yarı gördünüzsə, İsmaildə nə baş verdi, Lahıcda nə baş verdi. Yəni bizim dağ rayonlarımızda hansı hadisələr baş verdi? Təbii hadisələrdə onun qarşısını almaq mümkün deyil ki, düzmü? Və bu hadisələrin nəticəsində mümkündür ki, həmin onlar çaya qarışsın və bütün Azərbaycan bugün Kürlə, Arazla qidalanır. Elə deyil, elə deyil. Və bizim hamımızın təkcə söyüdlülərin yox, söyüdlülərə Allah canlarını sağ eləsin, ömürlərini uzun eləsinlər ki, milləti ayağı qaldırırlar ki, balam, təkcə onların yox, bizim də həyatımıza təhlükə var. Şəhərdə otura-otura.
Biz əgər bu günləri dövlət olaraq, mən yenə deyirəm dövlət olaraq, mən demirəm hakimiyyət olaraq, hökumət olaraq, mən demirəm bunların hamısını demirəm. Mən necə deyirlər, artıq şübhələnirəm ki, hakimiyyətin içində də, hökumətin içində də müəyyən qüvvələr var ki, Azərbaycan əleyhinə işləyirlər. Mən ona görə dövlət deyirəm. Deyirəm dövlət olaraq marağında olmalıdır ki, Azərbaycan müstəqilliyi əldən gedə bilər. Sən insanları zəhərləyirsən. Bu insan qalxıb ayağa deyir ki, mənim haqqımı verin. Mənim, necə deyərlər, otlaq sahələrim var idi, mən bununla dolanırdım. Heyvanlarımı saxlayırdım, kartof əkirdim, Gədəbəydə əsasən odur. Ağaclarım var idi, meyvə ağaclarım, hamısı quruyub. Cavan-cavan gəlinlərimiz dünyasını dəyişir onkoloji xəstəlikdən, ağciyər xəstəliyindən. Bu adamların bu dedikləri qalıb bir kənarda, yəni bu qədər ciddi böyük problem qalıb kənarda, söhbət nədən getdi, nədən başladı? Polis orada kimisə gözünə qaz üfürüb, polisin orada nə işi var? Bu ayrı bir məsələdir. Özə xüsusi dəbilqədə, nə bilim nədə, nədə gələnlər. Özə, deməli, mən baxdım dövlət kanallarında, görsədirlər ki, daşı kim birinci atıb? Bunu da çox böyük o həftəlik analitik proqramlarında, analitik proqramlarında dönə-dönə bunu təhlil etməyə çalışdılar ki, baxırsınız, görürsünüz, adamlar dayanıbdır, polis qüvvələri sakit dayanıbdır, daşı kim birinci atıb? Ayıb deyilmi? Ayıb deyil mi? O daşı atan adam sənin anandır, sənin bacındır, sənin nə bilim xalandır, sənin doğma insanındır. Əgər sən ona elə baxırsansa, sizin o dağın başında o qüvvələrin nə işi var idi? Bu da ayrı bir mövzudur. Deməli, bu qaldı kənarda problem. Yaddan da çıxdı, göldə yaddan çıxdı. O qadınların, qadınlar elə danışır ki, yolovan müəllim, elə bil ki, diplomatdırlar. Profesordurlar. Bizim profesorların birinin səsi çıxmadı. Hüquq müdafiəçilərinin birinin səsi çıxmadı. Siz kimə lazımsınız? Vətəndaş cəmiyyəti, haradasınız? Onlar qalxmalıydı da, deyil mi Güloğlan müəllim? Partiya sədrləri qalxmalıydılar, bəyanat verməliydilər. Haradasınız? Əslində o daşı kimsə göstərir. Daşı 2005-ci ildə elə o qızıl mədənləri işlədənlər xalqın üzərinə atıblar. 2005-ci ildə bu proses gedir. 2005-ci ildə başlayıb. Özə deyir ki, çox maraqlı, belə məntiqsiz bir sual verirlər ki, bu 2011-ci ildən yaranmış bir yerdə indi niyə səsinizi çıxardırsınız? İndi dolub göl, indi insanlar ayılıblar ki, bunların həyatı təhlükədədir, hər evdən bir cənazə çıxır. İndi istəyiblər, iki nəfər də tutaq ki, bunların içində. Mən o günü, bizim, deməli, biz Binəqədi şosesində yaşayırıq, elə buradan da yeri gəlmişkən onu da qeyd edeyim. Deməli, orada bir yol çəkilibdir. Ümumiyyətlə, qəsəbələri verəndə, istifadə üçün verəndə, ev tikinə, bələdiyyələr ilk növbədə oranın kommunal məsələlərini həll eləməlidir. Su çəkməlidir, qaz çəkməlidir, kanalizasiya xətti çəkməlidir, deyilmi? Deməli, onun üzərindən biz artıq 20-ci ilə çatır ki, orada yaşayırıq. Onun üzərindən iki dəfə gəlib yalan, yapalaq bir, necə deyirlər, asfalt çəkiblər. İndi də insanlar kanalizasiya çəkmək istəyirlər, vurub dağıdıb keçiblər həmin yolu. Deməli, təsəvvür eləyin ki, addım atmaq mümkün deyil. Nəinki maşın geçsin, addım atmaq mümkün deyil. Yolu o dərəcədə bərbat vəziyyətə salıblar. Və mən özüm bayram günlərində evdə olduğum üçün dedim ki, qonşular da gəlib mənə şikayət edirlər ki, Məlad xanım, siz mətbuatdasınız, bunu işıqlandırın, belə olmaz, yolda uşaqlarımız gedir, gəlir, bunun gecəsi var, gündüzü var, mümkün deyil yola çıxmaq. Demişəm ki, 5 nəfər. Gəlin, mənim əlimdən nə gəlir? Mən mətbuat işçisiyəm də. Gəlin, şikayətinizi bildirin, mən də çəkin, bunu verin mətbuata. Düzdürmü? İndi mən təşkilatçı mı oldum? Mənə müraciət eləyirlər adamlar. Düzdürmü? Mən təşkilatçı mı oldum bu məsələdə? Belə çıxır. Xeyr, təşkilatçı deyilsiniz, söhütlü hadisələrində də kimlərsə adını hallandırırlar. Oranın əgər vaxtında orada yaşayan insan olur, Gədəbəyli olur. Onun da ürəyi ağrıyır ki, Gədəbəydə niyə gənc insanlar həyatında itirsinlər. Bir, ikinci, otlaq sahələri məhv olur. Üçüncü, təkcə Gədəbəy cəmaati yox. Həqiqətən çaylarına, yaxud da su, yeraltı suları axmağına bütün xalqımızı zəhərləyirlər. Təsadüfən biz Tərtər hadisələrini əlaqələndirmək, Tərtər hadisələri ordunun sındırılmasına yönəlmişdi, xalqın sındırılmasına yönəlmişdi və torpaqların ermənilərə, rusların əlinə verilməsinə yönəldilmişdi. Və burada Söhütlüdə də insanların, bəli, bəlkə də uzaq gedən bunların bir planı var. Yəni ki, bunu kimsə deməlidir, Azərbaycan vətəndaşı demək. İndi mən də tənqid edirəm, gözdə kəskin tənqid edirəm. 18 ildə orada qızıl çıxarılır. Bir görək Azərbaycan xalqı heç bunu xeyrini görmür. Heç nə görməmişik. Nə görmüşük? Neftdən, qazdan gördüyümüzü əslində zərər görürük. 94-cü ildə bu əsri müqaviləsi adlandırırlar.
Mərat xan, bizim dostlar vardı, Saratovda oxumuşuq. İndi biz təhsilə getməmişdən qabaq hərəsi böyük vəzifə tutan insanlardı. 94-cü ildə bu müqavilə imzalandı, əsrin müqaviləsi dedilər. Həmin dəqiqə söhbət 29 ilin söhbəti dedi ki, Azərbaycan xalqına bəla gətirəcək. Bu neft qaz. Bəla da gətirdi. Nəyə görə? Çünki insanların bir qrup insanlar çox üzr istəyirəm, təqribən 5%. Artıq onlar sərhədlərini keçdilər, qırmızı xətti keçdilər. O qədər varlandılar ki, 95% əsasını taftaladılar. Bizim neftimiz olmasaydı, biz daha xoşbət yaşayardı. Ermənistanda keçən dəfə dedim, bugün də mən məcburam deyəmi, Ermənistanı tərifləmirik. Ermənistanda adi 6-cı ildir ki, demokratik dəyişikliklər gedir, artıq ümumdaxili məhsul istehsalı ötən il 12% oldu, artım 12% oldu əvvəlkilər. Azərbaycanda nədir? 1.5% ya nədir? Çox gözü bir yerdir. Nəyimiz var? Mən gördüyüm odur ki, nəyimiz var bizim deyil. Neft, qazdan gəlir. Nə varsa xalqın deyil, xalqa aid deyil. İstehsalata qoyulmalıdır, iş yerlərinə qoyulmalıdır, iş yerləri yaradılmalıdır. İndi bizdə büdcəmiz olmalıdır, 100 milyard dolar. Siz bilirsiniz də kondisiyon.